Bismillahirrahmanirrahim. Salam aziz tamaşaçılar. Peygamberimizin İctimai Rəftarları verilişində yenidən sizinlə birlikdəyik. Keçən verilişlərimizdə işarə etdiyimiz kimi, əziz Peygamberimiz ali əxlaqa, kamil davranışa böyük dəyər və qiymət verirdi. Peygamberimiz daim Allahdan arzu edərdi ki, Allahdan dua edərdi ki, onun əxlaqını daha da kamilləşdirsin, onun davranışlarını daha da qüsursuz etsin. Səhabələr və müsəlmanlar Peyğəmbərimizin daim bu zikirləri oxuduğunun şahidi olardılar. Buyurardı, Allahümmə, həssin xəlqi və xulqi, ey mənim Allahım, mənim vücudumu və əxlaqımı gözəlləşdir. İnsanlar əziz Peyğəmbərimizin daim belə söylədiyini şahidi olardılar. Allahümmə, cənnibni münkirətil əxlaq. Pərvərdigara, məni əxlaqi yoxsulluqlardan, əxlaqi çatışmazlıqlardan uzaq tut, qoru. Bugünkü verilişimizdə Peyğəmbərimizin mehribanlığı haqqında söhbət açacağıq. Ümumiyyətlə, istər Qur'an-ı Kerimdə və istərsə də digər dini mənbələrimizdə, hədis kitablarımızda, rəvayətlərdə Peyğəmbərimizin mehribanlığı haqqında çoxlu mətləblər mövcuddur. Qur'an-ı Kerimdə buyurulur, لَقَدْ جَاءَكُمْ رَسُولٌ مِنْ أَنْفُسِكُمْ عَزِيزٌ عَلَيْهِ مَا عَنِتُّمْ حَرِيسٌ عَلَيْكُمْ بِالْمُؤْمِنِينَ رَعُوفٌ رَحِيمٌ Bu mübarək ayədə Peyğəmbərimizin dörd xüsusiyyətinə, dörd əxlaqına işarə edilir və bütün bu xüsusiyyətlər Peyğəmbərimizin mehribançılığının və qayğıkeşliyinin sayəsində yaranmışdır. İlk olaraq buyurulur, وَلَقَدْ جَاءَكُمْ رَسُولٌ مِنْ أَنْفُسِكُمْ Sizlər üçün sizin özünüzdən bir peyğəmbər göndərildi. Doğrusu, əziz peyğəmbərimiz o qədər mehriban idi ki, cəmiyyətdən heç bir fərqlə ayrılmazdı. İnsanların özü kimi idi. Peyğəmbərimiz insanlar kimi yiyər, içər, amma halaldan istifadə edərdi. İnsanlar kimi oturar, durar, rəftar edərdi. İnsanlar kimi geyinərdi. Öz geyimində adi insanlardan fərqlənməzdi. Amma həmişə səliqəli və təmiz geyinərdi. Peyğəmbərimiz buyurur, Mən sizin kimi geyinirəm, sizin kimi gəzirəm, sizin kimi oturub dururam, sizin kimi yeyib içirəm. Mən də sizin kimi bir Allah bəndəsiyəm. Mən də sizin özünüzdənəm. Belə ki, Peyğəmbər o qədər insanlarla birlikdə, onların arasında sıx ünsiyyətdə və əlaqədə olardı ki, özünü onlar kimi aparardı ki, onu tanımayan bir şəxs Peyğəmbərin mövcud olduğu bir məclisə daxil olduqda, orada Peyğəmbəri başqalarından fərqləndirməzdi. Bir gün, Xristiyan alimləri bərbəzəkli paltarlarla və qızıl saplarla tikilmiş, qızıl xaçlar asılmış paltarlarla məscidə daxil olmaq istədilər. Onlar Peyğəmbərlə görüşmək istəyirdilər. Onlar daxil olmaq istədikdə, Peyğəmbər və müsəlmanlar məsciddə idi. Müsəlmanlar onların məscidə daxil olmasının qarşısını almaq istədikdə, Peyğəmbərimiz əli ilə işarə edərək onları bu işdən çəkindirdi. Xristiyan alimləri məscidə daxil oldular və oradaca ilk olaraq öz ibadətlərinə məşğul olmaq istədilər. Yenə də ətrafdakı müsəlmanlar mane olmaq fikrinə düşdülər, lakin Peyğəmbər əli ilə işarə edərək yenə də onların qarşısını aldı. İbadətlərini qurtardıqdan sonra xristiyanlar üzlərini müsəlmanlara tutub soruşdular. Sizin padişahınız və Peyğəmbərinizlə görüşməyə gəlmişəm. Onun sarayı hardadır? Məni, bizləri ora aparın. Müsəlmanlar gülərək dedilər.
Bizim padişahımız yoxdur, bizim peyğəmbərimiz var. Onun da sarayı yoxdur, onun evi elə buradır, məsciddədir. Gördüyünüz kimi, xristiyanlar məscidə daxil olduqda peyğəmbər oradaydı. O, adi cəmaatdan fərqlənmədiyi üçün zahiri görünüşündə xristiyanlar onu tanımadılar. Bu, bizim peyğəmbərimizin qayğı keşliyi, mehribançılığı və insanlarla ünsiyyətinin nəticəsi idi ki, onu cəmiyyətdən yalnız gözəl əxlaqına görə, gözəl davranışlarına görə ayırmaq mümkün idi. Başqa heç bir cəhətdən insanlardan ayrılmırdı. Ümumiyyətlə, Peyğəmbərimiz insanlara heç bir çətinlik yaratmazdı. Çünki özünü onlar kimi görürdü, onları özü kimi görürdü. Onların şəraitini, onların fikirləşdiyini, qərar tutduğu mühiti dərk edirdi. Sanki özüymüş kimi. Peyğəmbərimiz insanların boynuna ağır məsuliyyətlər qoymazdı. Peyğəmbərimiz insanların öz dini vəzifələrini necə icra etdiklərinə hər dəqiqə nəzarət etməzdi. Onları öz Allahları ilə rabitədə və dini əhkamlarını yerinə yetirməkdə azad buraxmışdı. Özü üçün istəmədiyini, özü üçün rəva görmədiyini digərləri üçün də rəva görməzdi. Peyğəmbərimiz öz yükünü, öz işlərini başqa insanların boynuna yıxmazdı. Belə ki, hamımızın bildiyi kimi Kəbəni tikərkən əziz Peyğəmbərimiz də o biri səhabələr kimi, o biri müsəlmanlar kimi daş daşıyır və oradakı bənnalara verirdi. Müsəlmanlar Peyğəmbərin qarşısına keçib, "Ey Allahın Rəsulu, sənin zəhmət çəkmənə ehtiyac yoxdur. Biz özümüz Kəbəni tikərik," deyə mane olmaq istədikdə, Peyğəmbərimiz onların sözlərinə məhəl qoyarmayaraq belə cavab verdi. "Mən arzu edirəm ki, həmişə öz işimi özüm görə bilim. Mən də sizlərdən biriyəm və burada zəhmət çəkmək mənim də borcumdur." Bir əhvalata diqqət çəkmək istərdim. Əziz Peyğəmbərimiz səhabələrlə birlikdə müəyyən bir müddətə səfərə çıxmışdı. Yolda azuqələrin azaldığını görən səhabələr yeməyin olmadığı təqdirdə yemək hazırlamaq qərarına gəldilər. Bu zaman onlardan biri, "Mən qoyun kəsərəm," deyə öz işini ayırdı. O biri sahabə, "Mən qoyunu soyaram." Digəri, "Mən onu doğrayaram." Başqa birisi isə bişirməyi boynuna götürdü. Peyğəmbərimiz də, "Mən ətrafdan odun çörçüb yığıb ocaq qalayaram," deyə bu işi öhdəsinə aldı. Sahabələr ona etiraz etdilər. "Ey Allahın Rəsulu, biz özümüz gedib çörçüb yığıb odun ocaq qalayarıq." Lakin Peyğəmbər buyurdu, "Allah Taala öz işini başqalarının boynuna atan insanları sevmir. Özünü cəmiyyətdən ayıran, onlardan fərqləndirən şəxsləri istəmir." Ümumiyyətlə, Peyğəmbərimiz hər bir davranışında insanların arasında olduqda belə özünü başqalarından ayırmazdı. Necə ki, heç vaxt dizini insanların yanında yuxarı qaldırmazdı. Çünki ərəblər həmişə özlərini tayfa başçısı olduqda və yaxud hansısa bir var dövlətə, hansısa bir vəzifəyə və mənsəbə əl tapdıqda, insanların arasında şöhrət tapdıqda, həmişə özlərini digərlərindən ayırardılar. Onlar ya dizlərini yuxarı qaldırar cəmiyyət içərisində, ya ayaqlarını uzadar, yaxud da yemək yiyərkən əllərini qoltuqlarının altındakı mütəkkəyə dirsəklənib, özlərini yaxaraq yemək yiyərdilər. Bunların məqsədi insanlardan özlərini ayırmaq və hansısa bir şənə, şövkətə, vəzifəyə sahib olduqlarını bariz şəkildə izhar etmək idi. Lakin Peyğəmbərimiz heç vaxt bu işi görməzdi. Hətta əlinin altında bir mütəkkə, oturduğu yerdə kilim yaxud həsir olduqda onu götürər,
ətrafındakı insanlara verər, özü quru yerdə əyləşərdi. Peyğəmbərimiz həmişə insanlara nəzər saldıqda öz məhəbbətini insanların arasında bölüşərdi. Öz mehribanlığını bütün cəmiyyət arasında bölüşərdi. Peyğəmbərimiz birinə daha çox məhəbbət, birinə daha çox mehribancılıq edib, öbürsünü ondan az mehribancılıq etməzdi. Buna görə də müsəlmanlar hamısı elə bilirdilər ki, Peyğəmbər onu daha çox sevir. Ümumiyyətlə, Peyğəmbərimiz insanlar haqqında çox mehribanlıqla və səmimiyyətlə davranardı. Bütün bunlar məhz Peyğəmbərin məhəbbətinin və qayğıkeşliyinin nəticəsi idi. Ayənin ikinci bölməsində buyurulur, Əzizin əleyhi mə'anittum. Peyğəmbərə sizin üzləşdiyiniz problemlər daha ağır gəlir. Peyğəmbər sizin problemlərinizi həll etmək üçün daha çox canfəşanlıq edir, sizdən daha çox fikirləşir, daha çox qəm-qüssə yeyir. Əziz Peyğəmbərimizin əxlaqı bu idi ki, o, hər hansısa bir tanıdığı müsəlmanın gördüyü insanların 3 gün görə bilmədikdə, onları ətrafında müşahidə edə bilmədikdə, həmişə onun haqqında soruşub maraqlanardı. Peyğəmbərimiz, əgər o xəstə olduqda, xəstə olduğunu öyrəndikdə onun görüşünə gedər, onu yoluxardı. Səfərə çıxdığını bildikdə onun üçün dua edərdi. Hər hansısa bir mali çətinliyə və yaxud stresə və nicarançılığa istiraba düçar olduğunu eşitdikdə onun yanına gedər, ona ürək dirək verərdi. Onun çətinliklərini öyrənər, ona kömək edərdi. Heç kimin narahatçılıq hissi keçirməyinə dözməzdi. Bir gün bir ərəb Peyğəmbərin əyləşdiyi məclisə daxil oldu. Ərəb Peyğəmbər xalqdan seçilmədiyi üçün onu tanımırdı. İçəri girib qışqırmağa başladı. Məhəmməd hardadır? Məhəmməd hardadır? Mən onunla danışmaq istəyirəm. Bu zaman müsəlmanlar Allahın Rəsulunu ona göstərdilər. Ərəb Allahın elçisini gördükdə dili topuq vurdu və danışa bilmədi. Peyğəmbər ayağa qalxıb onun yanına getdi. Onu qucaqlayaraq sinəsinə sıxdı və dedi, Ey mənim qardaşım, mən də sənin kimi bir Allah bəndəsiyəm. Nə üçün qorxdun? Mənim qorxumdan mı dilin topuq vurdu? Mən keçilərin, qoyunların sinəsindən süt sağan həmin ərəb qadının oğluyam ki, sizinlə birlikdə yaşayırdı. Mən lovğa və təkəbbürlü deyiləm. Məndən qorxmaq lazım deyil. Mən də Allah bəndəsiyəm. Göründüyü kimi Peyğəmbərimiz, hər bir şəxsin, hər bir insanın, hətta tanımadığı bir şəxsin belə narahatçılığına dözə bilmir, ona rəhmət və mərhəmət nəzəri ilə baxırdı. Ayənin 3-cü bölümündə buyurulur, Hərisun əleykum. Allahın elçisi sizin doğru yola yönəlməyiniz üçün, düzgün eytiqada, düzgün əmələ sahib olmağınız üçün və həmçinin qiyamət günü Allahın behiştindən bəhrələnməyiniz üçün, bu dünyada ən ali kamilliyə çatmağınız üçün daha çox canfəşanlıq edir. O, gecələr qəm-qüssə içindədir. O daim sizin nə vaxt hidayət olunacağınıza, sizin nə vaxt düzgün yola yönələcəyiniz üçün narahatdır. Peyğəmbər daim sizin doğru yola yönəlməyiniz üçün fikirləşir. Necə ki, Quranda Şüəra surəsində 3-cü ayədə və həmçinin Kəhf surəsinin 6-cı ayəsində buyurulur, Az qalmışdı, özünü qəm-qüssədən öldürəsən ki, həlak edəsən ki, nə üçün onlar iman gətirmirlər? Peyğəmbərimiz daim insanların saadətini, onların həm bu dünyadakı, həm o dünyadakı xoşbəxtçiliklərini fikirləşirdi. Onlar üçün qəm-qüssə yeyirdi. Bir gün bədəvi və köçəri bir ərəb Peyğəmbərin görüşünə gəldi. Məsciddə müsəlmanlar və Peyğəmbər əyləşmişdi. Ərəb içəri girdi.
O üst başı torpaq içerisinde bir başka peygamberin üzerine yeridi ve dedi, sen Allah'ın peygamberisən. Peygamber cevap verdi, bəli. Ərəb dedi, onda mənim bu istəklərimi yerine yetir. Peygamber Ərəbin istəklərini yerine yetirdi. Lakin Ərəb əsəbə halda yerindən qalxaraq üst başındakı tozu peygamberin üzərinə çırptı. Peygamber onun narahatlığını görüb dedi, mənim qardaşım, nə üçün narahatsan? Mən sənə yaxşılıq etmədim mi? Ərəb dedi, xeyr, sən mənə yaxşılıq etmədin. Mənə pislik də etmədin. Amma mən səndən razı deyiləm. Allahın da səndən razı olmasın. Müslümanlar Ərəbin üzərinə hücum aparmaq istədilər. Hücum etmək istədilər. Amma Peyğəmbər onlara mani olub çölə çıxardı. Ərəbin qolundan tutaraq yanına çəkdi və mehribanlıqla dedi, qardaşım, hər nə problemin, hər nə çətinliyin varsa söylə. Ərəb dedi, mənim başqa istəklərim də var. Peyğəmbər Ərəbin istəklərinin iki qatını ona verdi. Ərəb xoşhal olaraq dedi, sən doğrudan da Allahın elçisisən, sən doğrudan da Allahın göndərdiyi haqq Peyğəmbərsən. Getmək istədiyi də Peyğəmbər onu geriyə çağırdı və ona bu sözləri gedib müsəlmanların içərisində söyləməsini istədi. Ərəb, nə üçün istəyirsən ki, mən müsəlmanların içərisində gedib bu sözü söyləyim? Qorxursan ki, onlar sənə hörmətsizlik etdiyim üçün hansısa bir əksül əməl nişan versinlər sənə qarşı, hansısa bir əksül əməl göstərsinlər sənə qarşı. Peyğəmbər buyurdu, xeyir, mən səni düşünürəm. Qorxuram ki, onların qəlbində sənə qarşı kin oyana və sənə hansısa bir zərər yetirələr. Yaxud da ən azından sənə qarşı ürəklərində, qəlblərində xoşa gəlməz duyğular ola. Ərəb həyəcana gələrək dedi, mən həqiqətən də iman gətirdim və müsəlmanların içərisinə qayıdıb olanları onlara danışdı. Müsəlmanlar Peyğəmbərin yanına gəlib dedilər, ey Allahın Rəsulu, bu qədər zəhmət çəkməyə ehtiyac yox idi. Biz onu cəzalandırıb peşman da edə bilərdik. Peyğəmbərimiz gülümsəyərək buyurdu. Doğrudur, siz bunu edə bilərdiniz. Amma bu, o şəxsin zərərinə mail olardı. Bu, o şəxsin zərəri ilə nəticələnərdi. Mənim işim bir dəvəsi qaçan bir ərəbə oxşayır. Bir ərəbin dəvəsi qaçırdı, baş götürüb səhraya gedirdi. İnsanlar onu tutmaq üçün daş kəssə əllərində götürüb, dəvənin ardı üstə qaçıb, onu vurub gətirmək istəyirdilər. Lakin sahibi buna mane oldu. O, əlindəki dəfi çalaraq dəvəni mahnı oxuya-oxuya nəvazişlə yanına çağırıb ram etdi. Çünki sahibi istəmirdi ki, dəvə əziyyət çəksin. İnsanlar onu daşla kəssə ilə vurub, incidərək, yaxud qovaraq, yoraraq gətirib onun sahibinə təhvil versinlər. Mən də İstəmirəm ki, bu şəxs radikallıqla, güclə, zor gücünə inciyərək İslam'a gəlsin. Mən istəyirəm ki, bu şəxs mehribanlıqla və hörmət ehtiramla İslam'a gəlsin. Mənim məqsədim bu şəxsin xeyirxahlığıdır. Yoxsa Peyğəmbər üçün heç bir fərqi yox idi ki, insanlar İslam'a gələlər ya gəlməyələr. Necə ki, Quranda buyurur, niyə özünü zəhmətə salırsan? Onlar İslam'a gəlsələr də, gəlməsələr də, sənin üçün bir ziyanı və ya xeyri yoxdur. Peyğəmbər insanların səadətini düşünmək üçün, düşünərək onları İslam'a gətirirdi. Onların xeyirxahlığını istədiyi üçün bu işi görürdü. Ayənin sonunda buyurulur, Və bil müminə rəufun, rəhim. Möminlərə qarşı mehriban və rəhimlidir. Ümumiyyətlə Peyğəmbərimiz hər bir kəsə qarşı rəhimli və mehriban idi. Necə ki, Ali İmran surəsində buyurulur, Əgər sən mehriban olmasaydın, İnsanlar sənin ətrafından dağılardılar. Məhz Peyğəmbərimizin xoş rəftarı nəticəsində insanlar onun ətrafına yığışmış, ona valih olmuşdular. Peyğəmbərimizin mehribanlığı onun qəlbinin dərinliklərindən gəlirdi. O, özünü mehriban olmağa məcbur etmirdi. Onun mehribanlığı tam səmimi və həqiqi idi. Peyğəmbərimizin mehribanlığı məhz onun səmimiyyətindən qaynaqlanırdı. Peyğəmbərimiz özünü mehriban olmağa məcbur etmirdi. Mən sözümün sonunda Peyğəmbərimizdən olan bir əhvalatı söyləmək istərdim. Bu əhvalat göstərir ki, Peyğəmbərimiz
her bir kese karşı mehribanıydı. İrginden, milletinden, dininden asılı olmayarak her bir insana karşı ve hatta hayvanlara karşı mehriban davranardı. Peygamberimizin hemişe dəstəmaz almaq için bir qabı vardı. O qaba suyu doldurar ve gidip dəstəmaz alardı. Bəzən İmam Əli buyurur, bəzən pişik, qonşuda yaşayan bir pişik Peygamberimizin yanına gələr ve o qabın suyundan içmək istərdi. Peygamberimiz o sudan pişiyə verər, o içib doyduqdan sonra isə dəstəmaz alardı. İnşallah Allah Teala hər birimizi Peygamberimizin gözəl xüsusiyyətləri ilə ziynətləndirsin. Burada verilişimiz sona çatır. Sağ olun, salamat qalın.